Assalamu alaikum, ictimai tarmaqda bizə güzel gətirən dostlar, yağmuran başla verdi. 11 may 2022-ci il. Qoşköpür avtosavdadan növbətdəki Damaz maşınımızı Buxaradan gələn ağamıza ilə satdıq. Gənc kredit buldu. Maşınımız 91 milyon son buldu. Çox sürətli. Həftəlik maşın. Razı olsun. Yaxşı günlər əminin. Buxaranın yerindəsiniz? Ramitandan mı? Vad, yaxşı günlər əminin. Qoşköpür avtosavdaya gələ bilərsiz maşınlarımız köp ilə. Gələ verin də. Razımısınız? Basın yolunuz olsun. Basın yolunuz olsun. Yağmuram yağıb yatdı yine.